Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 3 otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda Abşeron City yaşayış kompleksində yerləşir, Heydər Parkının yanında. Mənzil 7 mərtəbəli yeni tikilmiş binanın 6-cı mərtəbəsində yerləşir. Yeni təmirdən çıxıb yaşayış olmayıb. Döşəməsi parketli, təmirində keyfiyyətli materiallardan istifadə olunub. Xırdalanda Xırdalan Parkı ilə üz-üzə yerləşir, prospektin kənarında. Abşeron City yaşayış kompleksində. Bura mənzilin giriş qapısıdır. Mənzilə daxil olarkən sağ tərəfdə belə bir kiçik otağı var. Pəncərəsi dəhliz açılır. Burada mənzilin sanitar qovşağı yerləşir. Gördüyünüz kimi aksesuarlar qurulub. Burada mənzilin mətbəxi yerləşir. Burada mənzilə açıq balkonu yerləşir. Ümumi sahəsi 82 kvadrat metrdir. 2 otaqdan 3 otağa düzəldilib. Bura mənzilin yataq otağıdır. Bina tam yaşayışlı binadır. Binada qaz, su, işıq fasiləsizdir. Sürətli lifti var. Geniş həyət yanı sahəsi. Yeraltı maşın qarajı var. Bura mənzilin qonaq otağıdır. Mənzil Xırdalanın ən brend kompleksi olan Abşeron City yaşayış kompleksində yerləşir. Sənədi MDQ-ya məxsus müqavilə sənədidir. Mənzilin qiyməti 90 min manatdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.